Brüsseldə Şərq Tərəfdaşlığı Vətəndaş Cəmiyyəti Forumunun onlayn iclasında erməni koordinator çıxış edərək yalan bəyanat verməyə başladı. Mən müdaxilə etməli oldum. Bildirdim ki, işğalçı Ermənistandır. Bunu reala açıqlamasında Sosial Tədqiqatlar Mərkəzinin icraçı direktoru, hüquqşünas Sahib Məmmədov bildirib. Mən də və Azərbaycandan daha bir nəfər, iqtisadçı Samir Əliyev həmin iclasda məruzəçiydik. Təbii bizim mövzularımız ikinci və beşinci qrupun mövzuları iqtisadiyyat, sosial, əmək, məşğulluq məsələləridir. Və biz də öz mövzumuz üzrə çıxışlar etməliydik. Bizdən əvvəl Ermənistan nümayəndə heyəti çıxış etməliydi. Amma onlara çatanda gördük ki, bu Zoom konferansdan yoxa çıxdılar və sən demə bu məqsədliymiş. Bundan sonra erməni daxil oldu Zoom konferansa, deməli məqsədli ki, bizdən sonra çıxış etsin, başladı mandatına zidd olaraq bəyanatlar verməyə. Təbii ki, cavabını aldım, mən müdaxilə elədim, əksinə Ermənistanın təcavüzkar dövlət olduğunu, Azərbaycan ərazilərini 30 ildən artıq işğalda saxladığını, 1 milyon əhalimizi deportasiya etdiyini və müharibə cinayətləri törətdiyini və hazırda da Azərbaycanın ərazilərində 12 mindən artıq silahlı qüvvə saxladığını diqqətə çatdırdım və moderatordan tələb elədim ki, mövzunu dayandırsın, əks halda biz buna imkan verməyəcəyik.